Diplomatik fəaliyyətdən sonra Zura Pataradze yenidən Acara Muxtar Respublikasının hökumət sədri vəzifəsinə namizəd göstərilib. Onun namizədliyi prezident irəli sürüb və tədbirdə baş nazir İrakli Qobaxidze də iştirak edib. Namizədliyin Acara Ali Şurasına təqdim olunması üçün baş nazirin imzası tələb olunur. Qeyd olunub ki, Pataradzenin bu vəzifədə artıq təcrübəsi var. O 2016-2018-ci illərdə Acara hökumətinə rəhbərlik edib. Sulxan Təməzəşvili yenidən Daxili İşlər Naziri vəzifəsinə qayıdıb. O, Acarada siyasi vəzifəyə təyin olunmazdan əvvəl Daxili İşlər Nazirliyinin Tbilisi Polis Departamentinin direktoru olub. Baş nazir İrakli Qobaxidze yeni naziri şəxsən təqdim edərək, onun peşəkarlığını və təcrübəsini xüsusi vurğulayıb. O bildirib ki, Təməzəşvilinin rəhbərliyi altında nazirlik daha da güclənəcək. Eyni zamanda hökumət başçısı keçmiş nazir Giqa Geladzəyə gördüyü işlərə görə təşəkkür edib və gələcək fəaliyyətində uğurlar arzulayıb. Avropa İttifaqının səfiri Pavel Herçinski bildirib ki, qonaqpərvər Gürcü xalqının zorakılıq, vətəndaş müharibəsi, yoxsulluq və korrupsiyanın qaranlıq dövrünə qayıtmasına yol verilməməlidir. Onun sözlərinə görə Gürcüstan yol ayrıcındadır və gələcək hələ müəyyən olunmayıb. Lakin yaxın həftə və aylarda veriləcək qərarlar ölkənin Avropa ailəsinə aid olub-olmayacağını müəyyən edəcək. O qeyd edib ki, Avropa İttifaqı Gürcüstana namizəd statusu verməklə seçim edib, lakin hazırda ölkə düzgün istiqamətdə deyil. Məlumat Net qəzeti tərəfindən yayılıb. Gürcüstan parlamentinin sədri Şalva Papaşvili Avropa İttifaqı səfirinin bu bəyanatına sərt reaksiya verib. O bildirib ki, Gürcüstan heç vaxt periferik koloniya olmayıb və olmayacaq. Xalq artıq nəzarətçi idarə etmə dövrlərini tarixə gömüb. Onun sözlərinə görə Gürcü xalqının əsl siması 2024-cü ildə aydın şəkildə göründü. Bu xalq öz taleyini özü müəyyən edən, dəyərlərini qoruyan xalqdır. O həmçinin qeyd edib ki, xalqın birliyi həm patriarxla vidalaşma günlərində, həm də 17 mayda bir daha nümayiş olunacaq. Papaşvili əlavə edib ki, səfirin xalq haqqında söylədikləri həm qeyri-korrektdir, həm də siyasi kinayə nümunəsidir. O vurğulayıb ki, Gürcüstanın qaranlıq keçmişi kimi təqdim edilən dövrlər əslində xarici təsirlərin və müdaxilələrin nəticəsi olub. Dövlət naziri vəzifəsinə namizəd və Dövlət Təhlükəsizlik Xidmətinin keçmiş rəhbəri Mamukam Dinaradze bildirib ki, bu vəzifədə əvvəlcədən müvəqqəti fəaliyyət göstərəcəyi planlaşdırılmışdı. Onun sözlərinə görə komandanın xahişi ilə bu vəzifəni qəbul edib və indi yeni vəzifəsində hüquq mühafizə orqanlarının fəaliyyətini daha da gücləndirməyə çalışacaq. O həmçinin qeyd edib ki, gələcəkdə hüquq mühafizə orqanlarında baş verə biləcək pozuntuların qarşısını almağa xüsusi diqqət yetirəcək. Dinaradze bildirib ki, xidmətdə İqor Blazeviçin iştirakı ilə bağlı materiallar üzrə araşdırma aparılır. Müxalifət alyansında qarşıdurma davam edir. Sosial şəbəkələr qarşılıqlı ithamları mərkəzinə çevrilib. Mixail Saakashvili müxalifəti daxili mübahisələri dayandırmağa və diqqəti hakimiyyətə yönəltməyə çağırıb. Buna cavab olaraq Tamar Çergoleyişvili bildirib ki, Saakashvili artıq maraq doğurmur və alyansa qoşulmaqda, çıxmaqda könüllüdür. Vahid Milli Hərəkat isə alyansı tərk etməyi istisna etmir. Hakim komanda bu qarşıdurmanı gözlənilən hesab edir. Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən həyata keçirilmiş əməliyyat, axtarış və istintaq tədbirləri nəticəsində külli miqdarda vasitənin mənimsənilməsi və israf edilməsi faktı üzrə Engurhesnin tərkibində daxil olan Kodorihes şirkətinin departament rəhbəri saxlanılıb. Xidmətin məlumatına görə qeyd olunan şirkət işğal olunmuş Abxaziya ərazisində fəaliyyət göstərir. Saxlanılan şəxs istintaqla əməkdaşlıq edib və törətdiyi cinayəti etiraf edib. Ona qarşı irəli sürülən itham Gürcüstan Cinayət Məcəlləsinin müvafiq maddələri ilə nəzərdə tutulur və 7 ildən 11 ilədək azadlıqdan məhrum etmə cəzası nəzərdə tutur. Qurum bildirib ki, dövlət vəsaitlərinin mənimsənilməsi halları hətta işğal olunmuş ərazilərdə baş versə belə cavabsız qalmayacaq. Kənd təsərrüfatını dəstəkləmək məqsədi ilə Ətraf Mühitin Mühafizəsi və Kənd Təsərrüfatı Nazirliyi yeni dövlət proqramı təqdim edib. Məqsəd vahid, şəffaf və nəticə yönlü sistemin yaradılmasıdır. Qeyd olunub ki, proqramın təkmilləşdirilməsi sahənin inkişafına təkan verəcək. Bildirilib ki, 2012-ci ildən sonra kənd təsərrüfatı istehsalı 2 dəfə, ixrac isə 2,5 dəfə artıb.
Baş nazir Ermənistanın müdafiə naziri ilə görüşüb. Görüşdə iki ölkə arasında mövcud əməkdaşlıq və münasibətlərin inkişaf dinamikası müzakirə olunub. Tərəflər müdafiə sahəsində iki tərəfli regional və beynəlxalq əməkdaşlıq məsələlərinə toxunub, birgə layihələri müzakirə ediblər. Eyni zamanda regionun beynəlxalq proseslərdə artan rolu vurğulanıb. ABŞ prezidenti Donald Trump bəyan edib ki, ABŞ hərbi dəniz qüvvələrinə Hörmüz boğazında mina yerləşdirən istənilən gəmini məhv etmək barədə göstəriş verib. Onun sözlərinə görə hazırda ABŞ-ın mina təmizləyən gəmiləri boğazda fəaliyyət göstərir və ərazini təhlükəsizləşdirməyə çalışır. Bununla yanaşı Trump bu əməliyyatların daha intensiv şəkildə davam etdirilməsi barədə də tapşırıq verib. ABŞ-ın Maliyyə naziri Scott Bessent bildirib ki, bəzi ölkələrin müraciəti əsasında Rusiya və İran neftinə tətbiq olunan məhdudiyyətlər yumşaldılması 30 gün müddətinə uzadılıb. Onun sözlərinə görə bu qərar Hörmüz boğazında yaranmış vəziyyət və bəzi ölkələrdə müşahidə olunan neft çatışmazlığı ilə bağlıdır. Rustavi-Tbilisi avtomobil yolunun zədələnmiş hissəsində bərpa işləri davam etdirilir. Məsələ Dönmə körpüsü adlanan hissədə Dimitri Quliyev küçəsinə qədər olan ərazidə sahil bərkitmə qurğusunun zədələnməsi ilə bağlıdır. Nəticədə həm yol örtüyündə, həm də səkidə çatlar əmələ gəlib. Hazırda Btkvari çayı sahilində möhkəmləndirmə işləri aparılır. Məlumata görə işlər başa çatdıqdan sonra həmin ərazidə avtomobil hərəkəti tam təhlükəsiz olacaq.